Salam, Günas TV-nin daimi və dəyərli izləyiciləri. Güney, Quzey Azərbaycanda və dünyanın dörd bir yanında bizi izləyən izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Dostlarla birgə proqramında bugün yenidən evlərinizə qonaq gəlmişik. Studiyamızda isə çox dəyərli qonaqlarımız var. Mən onları sizə təqdim edəcəm. Şahin Əliyev, Əbədi Birlik İctimai Birliyinin sədri İlkin Məmiyev, Əbədi Birlik İctimai Birliyinin katibi, xoş gəlmisiniz. Xoş gəlmişik. Mən sizin təşkilatın adını deyəndə hər zaman çaşıram. İstəyirəm təşkilatın adından başlayaq. Nə məna içərir? İlk olaraq mən də Günas TV-nin bütün izləyicilərini, eyni zamanda da idarə heyətini, komandasını salamlayıram. Çox sağ olun. Əbədi Birlik Gənclər İctimai Birliyinin adı hardan gəlir? Aha. Niyə sırf Əbədi Birlik? Bəli. Bunun adının mənası bir növü Cənab Prezidentimizin zəfər günündən sonra bir çıxışı oldu və bu çıxışın sonunda bir kəlmələri ifadə etdi. O dedi ki, birliyimiz inşallah əbədi olsun. Aha. Bizim statımız da elə buradan gəlir. Bizim yəni fikrimiz bütün türk dünyasındakı gənclərin, ümumiyyətlə türk topluluqlarına hizmət edən bütün gənclərin əbədi birliyini təmin etməkdir. Bizim adımız da buradan gəlir. Çox gözəl. O zaman biraz fəaliyyətiniz haqqında danışaq. Yəni, hansı sahələrə qulluq edir bu təşkilat? Nə ilə məşğulsunuz? Gəncləri necə cəlb edirsiniz özünüzə? Fəaliyyət istiqamətlərimiz gənclər istiqamətindədir. Gənclər siyasətinin daha da gələcəyə yönəlik və türk dünyasının bütün gənclərini birlikdə fəaliyyət istiqamətlərimizə əlavə etməklə davam edirik. Hal-hazırda ölkəmizdən kənarda olan türk dövlətlərində yaşayan gənclərlə sırf əlaqədə olub, onlarla bir neçə tədbirlər, layihələr həyata keçirilmək istiqamətində işlərimizi davam etdiririk. Azərbaycanda isə sırf təhsil istiqaməti, qazi və şəhid ailələrlə birlikdə tədbirlərin, layihələrin həyata keçirilməsini həyata keçiririk. Hal-hazırda təhsil istiqamətində uzqar bölgələrimizdə məktəblərimiz üçün dərs vəsaitlərini aparıb, orada seminarlar həyata keçirib, gələcəyimizi parlaq etmək istiqamətində işləyirik. Şəhid ailələri və qazilərlə bağlı isə tədbirlər həyata keçiririk ki, bunlarda da sədrimiz Şahin Əliyev və katib olaraq mən birbaşa özümüz iştirak edirik. Komandamız var və kollektiv olaraq hər birimiz şəhid ailələrinin və qazilərin bu tədbirdə iştirak etməsi, onların ölkəmizdə olan rolunun təmin edilməsi üçün əlimizdən gələn edirik. Çox gözəl. Şahin bəy, gəncləri ümumiyyətlə siyasətə çəkmək daha ağır olmalıdır məncə. Çünki hər kəsin həm intellektual səviyyəsi, həm də maraq dairəsinin xaricindədir biraz belə deyim. Daha çox onu əyləncə tərəfindən təşkilatlar özünə cəmləyə bilirlər. Siz hansı şəkildə çəkirsiniz özünüzə gəncləri? Yəni, ümumiyyətlə sizin dediyiniz kimi gənclərin daha çox maraq dairəsi, nə bilim, bu əyləncədir, musiqidir və s. Yəni, ciddiyyətin içərisində də bir yumşaqlıq axtarırıq. Biz, bu, real bir şeydir, hamımız üçün keçərlidir. Məsələn, biz dövlət rəsmiləri ilə, millət vəkilləri ilə və s. olan görüşlərdə daha çox çalışırıq ki, o ortamın biraz daha səmimi ortam olmasına çalışırıq. Eyni zamanda da, məsələn, biz bizim Azərbaycan Milli Məclisinin deputatı Ceyhun Məmmədovla birgə bizim çox tədbirlərimiz olur. Bəli, o da çox dəstək olur. Biz də Günas TV olaraq şahidik onların hamısına. Eynən. Zatən, məsələn, onun gənclərlə daha səmimi ortamda iştirak etməsi də gənclərə bir növü motivasiya verir. Və gənclər də onunla birgə səmimi ortamda, məsələn, adicə kitab oxu aksiyası var idi. Onda iştirak etmişdik birlikdə. Eyni zamanda birlikdə, məsələn, biz digər məsələn, yerlərə səfər edirik. Birgə səmimi ortamda. Bu da bir növü gənclərin daha çox cəlb olunmasına dəstək olmuş olur. Eyni zamanda da gəncləri yaxından tanıma fürsəti olur. Hətta Ceyhun bəy üçün də bəlkə də daha fərqli his olur. Çünki daha ciddi rejimin içərisindən çıxır da gənclərlə qaynır, o ruhu da gəncləşmiş olur. Belə deyək. Salamlarımızı da çatdıraq buradan Ceyhun bəyə. 44 günlük zəfərdən sonra ümumiyyətlə bizim üçün ən dəyərli təbəqədə duran şəhid ailələridir və qazi ailələridir. Biz minnət borcumuz onlar üçün ömür boyu var. Sizin onlara kömək məqsədli təşkil elədiyiniz tədbirlər tam olaraq nə içərir? Bunlar haqqında danışaq biraz. Bazardığımız qədər şəhid ailələrlə birbaşa əlaqədə özümüz görüşürük, onlarla danışırıq və bir neçə istər incəsənət sahəsində olsun, teatrdır, əyləncələr olsun. Bazardığımız qədər onları
həmin tədbirlərdə iştirak edirik, onlarla bir yerdə bir söhbət edirik, bacardığımız qədər də onlara köməkliyi göstəririk. Hər mənada, həm mənəvi, həm maddi dəstəyimizi, köməkliyimizi göstərdik. Bu bizim borcumuzdur. Əlbəttə. Bəli, buyurun. Tədbir üçün təklif götürdüyünüzdə necə reaksiyalarla qarşılaşırsınız? Çünki onlar üçün həm bunları anlatmaq qürur vericidir, eyni zamanda da yaranın qarşısağının bəlkə də haradasa soyulmasıdır. Təkrar-təkrar eyni hissi yaşayırlar. O hər səhnəyə çıxdığında bütün şəhid analarını biz görürük ki, yəni göz yaşlarını saxlaya bilmirlər. Heç olubmu ki, bu tədbirlərə qatılmamaq istəyi sadəcə onların orada ab havaya dözməməkləri olur? Yəni, necə qarşılaşırsınız onların reaksiyalarını? Biraz çətin vəziyyətlər olur, bəli, amma biz bacardığımız qədər o şəhid ailələrində, valideynlərində özümüzü elə tərənnüm elətdiririk ki, o şəhid bizim qardaşımızdır, o bizim yaxınımızdır, doğmamızdır və valideyni də elə qəbul edir və bacardığımız qədər sıx-sıx onlarla görüşlər həyatı keçiririk ki, ən azından onu sizə bir tələfi edə bilək. Bunu, eyni zamanda ilkinin sözünə qüvvət. Məsələn, biz şəhid ailələrinə getməmişdən öncə, zaten, məsələn, biz Saray qəsəbəsində şəhid, yəni qazilərlə, şəhid ailələri və qazilərlə bir iftar süfrəsi kimi belə bir şey keçirmişdik. Eyni zamanda da zəfər günündə biz, məsələn, də insanlar o əyləncə sevmirlər. İnsanlar əyləncəyə gedəndə biz onlarla bir süfrə atmışdıq Saray qəsəbəsində və oradakı ailələr də bizlə daha çox əlaqəyə keçməyə çalışdılar. Onlar bir növü onların yaşadığı problemlər, onların yaşadığı mənəvi problemlər, belə deyək, onların həll olunması yolunda bizə problemləri dedilər. Eyni zamanda da bunu deyim ki, məsələn, biz bir növü şəhid ailələrinin, qazilərin yaşadığı problemləri biz çalışırıq ki, onları bir qələmə alaq, onları bir yazaq və həmin problemlərin həlli yollarında bizim Milli Məclisin deputatları vasitəsilə o problemlərin həlli yollarını həll edək. Hətta bunu deyə bilərəm ki, Allah rəhmət eləsin, Qəndira xanım Paşeyeva da bizə çox dəstək göstərirdi bu mövzuda. Bizim Tovuzda olan, şəhid olan qardaşlarımızın ailələrinin bəzi problemləri var idi ki, biz onu Qəndira xanıma deyirdik, o da sağ olsun, yəni maksimum bir həftəyə həmin məsələ həll olunurdu. Düzdür. O da Türk dünyasının bir növü asenası idi, bunu deyə bilərik. Bəli, düzdür. Onu da Allah rəhmət eləsin. Amin, amin. Məkanı cənnət olsun. Biz istəyirik biraz da təşkilatın içərisində olan sayımızdan danışaq. Nə qədər gəncləri toplaya bilmişsiniz hal-hazırda başınıza? Hal-hazırda bizim Azərbaycanda ümumiyyətlə 600-ə yaxın gəncimiz var. Amma indi hal-hazırda bizim Şimali Kipirdə nümayəndəliyimiz hazırdır. Fəalik. Şimali Kipir nümayəndəmizin rəhbəri olan Sərdar Şəngülə də buradan salamlarımızı çatdırırıq. Sərdar Şəngül həqiqətən də bir növü Şimali Kipirdəki bir çox əlaqələrdə bizə çox dəstək göstərir və Şimali Kipir Azərbaycan əlaqələrinin inkişafında mühüm rol oynayır. Eyni zamanda da yaxın bir zamanda çox ehtimalla yay aylarında da bizim qardaş Türkiyəmizdə və eyni zamanda da bizim qonşu dövlət olan Gürcüstan dövlətində də çox ehtimalla bizim nümayəndəliyimiz açılacaq. İndi onun üçün çalışırıq. Çox gözəl. Siz niyə məhz bu təşkilat ölkə olaraq seçdiyi Şimali Kipirlə daha çox irtibatdadır, əlaqədədir, tədbirlər təşkil olunur? Niyə məhz bu ölkə ilə? Niyə? Çünki ümumiyyətlə mən Şimali Kipir dövlətinin tarixini araşdırdığımda gördüm ki, biz, yəni Azərbaycan dövləti olaraq Şimali Kipir dövləti ilə bizim o türklər demiş, qədər ortağıyıq. Yəni taleyimiz birdir. Bəli, məsələn, bəli. Biz Xocalı faciəsini, Xocalı soyqırımını yaşadıq. Onlar Kanlı Noeli yaşadılar və orada bir çox şəhidlər oldu. Və onlar da bizim kimi haqlı davasından vaz keçmədilər və artıq öz dövlətlərini yaratdılar, qurdular. İndi, məsələn, indi oranı hal-hazırda qardaş Türkiyə tanıyır dövlət olaraq. İndi isə Azərbaycan dövləti tanımaq yəni istiqamətindədir ki, hal-hazırda da bunu deyə bilərik ki, Azərbaycan Milli Məclisində parlamentlərarası dostluq qrupu yarandı. Azərbaycan və Şimali Kipir arasında onun da rəhbəri Cavanşir Feyziyev idi və onların 13-16-sı may tarixində Şimali Kipir dövlətinə rəsmi səfərləri oldu. Bəli. Və bu səfər əsnasında da biz onu gördük ki, yəni onlar da onu gördülər və onların danışdıqları məlumatlar bu idi ki, həqiqətən
bizim tariximiz, mədəniyyətimizlə onların tarix və mədəniyyətləri bərabərdir, birlikdədir. Məsələn, adicə bir şey deyə bilərəm ki, biz orada Kapalı Maraş deyə bir əraziyə səfər etdik və biz orada onu gördük ki, yəni mən onu dedim ki, orada Azərbaycanın Ağdam şəhəri ilə hal-hazırdakı o vəziyyətdədir. Yəni, onlar da ora hayaliyyət şehir deyir, biz də bura bir növ ruhlar yeri deyirik. Çünki bizim də orada binalarımız, bütün nə bilim, o qədər çox şəhidlərimiz olub və Ağdam şəhəri də bir növ Kapalı Maraşla mən eyniləşdirirəm. Aydındır. Biraz istəyirəm gənclərlə bağlı danışaq. Təkrar dönəcəyik bu səfərlə bağlı əlavə açıqlamalara. Gənclərimiz nə qədər Şimali Kipr-lə, universitetlərlə daha doğrusu əlaqə qurulur, nə qədər gedən olur? Yəni, bu tələbat nə qədərdir bizdə? 2000-lər əvvəlindən artıq bu Şimali Kipr universitetlərində tələblər, bizim buradakı gənclərimizin orada olan təhsillər, olan maraqları genişlənmiş istiqamətdədir. Artıq ölkəmizin də Şimali Kipr-lə olan əlaqələri məhz təhsil istiqamətində öz töhfələrini verəcək. Bundan əlavə, gənclərimizin Şimali Kipr-lə olan marağı həm turizm cəhətdə, həm təhsil istiqamətində, həm tarixi cəhətdə öz rolunu göstərəcək. Oradakı təhsil istiqaməti, belə deyək, Türkiyə və Şimali Kipr təhsil istiqamətləri artıq eyni təşkil edir bizim ölkənin kimi. Təhsil istiqamətləri, xarici bir ölkə kimi təhsil istiqamətləri, diplom tanınması artıq bunlar genişlənmiş istiqamətdədir. Həm də bu fərdi inkişaf mənasında öz gənclərin xarici ölkədə təhsil alması, sonra ölkəyə töhfə verməsi, orada təhsilin gücü, məhz istiqamətləri, inkişafı. Bunlar artıq bizim ölkə üçün gələcək deməkdir, parlaq gələcək deməkdir. İstiqamətimiz dediyimiz kimi, Şahin bəy də dediyi kimi, təkcə ölkə daxilində deyil, artıq Şimali Kipr-də də nümayəndəliyimiz var və nəinki biz ölkələr arasında olan dostluğu, qardaşlığı bir yerə gətirəcəyik. Həmçinin bundan doğan turizmdir, təhsildir, incəsənətdir, mədəniyyətdir, tarixdir, bunları artıq bir araya gətirib və onları gənclərimizə tanıtmağa çalışacaq. Əgər irəliyən günlərdə qardaş ölkə olan Şimali Kipr zümriyyəti ilə səfərlərimiz planımızda var. Bu səfərlər zamanı nəyə ki, bizim özümüz, həmsini bizdən bir yerdə fəal gənclərin də orada iştirak etməsi, onların da gözləri ilə tarixləri görməsi, Şahin bəyin dediyi kimi oradakı bizim ölkələ onların talihlərinin bir olmasını birbaşa görmələri bizim planımızda var. Çox gözəl. Həmsinin qazi və şəhid ailələrlə bağlı da tədbirlərimiz həyata keçiriləcək. Bunlar artıq bizim planlarımız içərisindədir. Biz hər zaman ölkə xarici deyəndə ilk ağlımıza, yəni təhsil almaq üçün Türkiyə gəlir və sonra digər ölkələr. Yəni Şimali Kipr-ı biz Şahin bəyin sayəsində belə deyim ki, biraz belə yaxınlaşdırmışıq, yəni bu gənclər arasında təbii ki, bəhs edirəm. O zaman Şahin bəydən soruşaq, Şimali Kipr-in gözündən Azərbaycana baxsaq, necə görsənirik biz oradan? Zəfər sonrası əlbəttə ki, çox yüksəklərdə görsənirik, amma işin həm siyasi tərəfi var, həm mədəni tərəfi var. Bir baxaq o tərəfdən Azərbaycan. Adicə, məsələn, mən Şimali Kipr-ə səfərim sırasında biz artıq təyyarədən düşdüyümüz andan etibarən mən həm əhali ilə, yəni oradakı əhali ilə yəni əlaqədə oldum. Eyni zamanda da oradakı dövlət rəsmiləri ilə. Mən orada onu gördüm ki, məsələn, mən deyəndə ki, mən Azərbaycandan gəlmişəm, hamı bir növü qucaq asırdı, hamı qucaqlayırdı bir növü. Yəni, bu da onların bir növü səmiyyətinin bariz nümunəsi idi. Eyni zamanda da bunu bildirə bilərəm ki, Şimali Kipr dövlətində ən çox Azərbaycana dayaq olan, ən çox Azərbaycan sevgisi ilə qəlbi döyünən şəxs Cümhuriyyət Məclisinin sədri, yəni parlamentin sədri Zorlu Törədir. Məsələn, o bunu bildirir ki, məktəb vaxtlarından onların daim oxuduğu o musiqi bizim Çırpınırdın Karadeniz. Bəli. Qara Dəniz mahnısı idi ki, Əhməd Cavadın yazdığı. Və o hər çıxışında, bütün yəni dövlət çıxışlarında, bütün rəsmi çıxışlarında daim çırpınırdın Qara Dəniz baxıb Türkün bayrağına ifadələrini daim səsləndirir. Sanki Turan marşı olmuşdu hətta. Sadəcə Qarabağla bağlı elə Turan marşı olmuşdu artıq. Eynən. Məsələn, iki gün bundan əvvəl də onların bir
bizim Milli Məclisin deputatı Elman Nəsirovla Cumhuriyyət Məclisinin sədri Zorlu Törə arasında bir görüş oldu və onlar Azərbaycan Xalq Cumhuriyyətinin qurulması, yəni 28 May Respublika günü ilə bağlı bir tədbir keçirdilər və orada da ən çox oxunan mahnı, yəni Çırpınırdın Qara Dəniz mahnısı idi ki və həmin o videolarda da, oradan bizə gələn videolarda da bunu görmək olar ki, Zorlu Törə canı gönüldən o mahnını yəni yaşayır, yəni içdə yaşayır. Düzdür. İndi inşallah da bu gələn ayda, yəni iyun ayında Zorlu Törənin Azərbaycana rəsmi səfəri olacaq və biz də Əbədi Birlik Gənclər İctimai Birliyi olaraq onun həm qarşılanma məsələsində biz orada qarşılayacaq, eyni zamanda da onunla ilk dəfə, Azərbaycan tarixində ilk dəfə rəsmi tədbir keçirən təşkilat biz olacaq. Çox gözəl, yəni qürur duyuram mən gerçəkdən belə gənclərlə. Bəs elədiyiniz səfəriniz ki, baş tutacaq inşallah yaxın zamanda, hansı yönümdə olacaq? Yəni nələrdən, bu bir neçə gün nədən keçəcək orada? Biz fikrimizdə əsas məsələ odur ki, Şimali Kipir cümliyyətində olan gənclərlə Azərbaycan gənclərinin birbaşa görüşləri, networking, onların bir-birinə olan əlaqələri, məhz tarixi görüşlər olacaq, tarixi baxış olacaq orada. Bundan əlavə mədəniyyətlərlə tanış olacaq. Onların necə sənəti, mədəniyyəti, turizmi var. Onlarla tanış olunacaq. Bacardığımız qədər rəhbər heyətlərlə görüşlər həyata keçiriləcək. Və ən əsas məsələ də bizim fikrimizdə qarşımıza qoyduğumuz məqsəd odur ki, bu Turan elinin, Turan dövlətlərinin, Türk dövlətlərinin bir-birinə əlaqələrini daha da sıx, daha da o qardaşlıq münasibətlərini yaratmaqdır. Bu istiqamətdə görüşlərimizdə əsas məqsəd budur. Həmsini nə ki bizim ora səfərlərimiz, onların da bura səfərləri olacaq və bizim fikrimizdə təkcə Şimali Kipir Cumhuriyyəti yox, bütün Türk dövlətlərinin həm Azərbaycanda, həm Turan elində, yəni bu Türk dövlətlərinin hər birində gənclərimizin bir-birinə əlaqələrini təmin etməkdir. İnşallah. Şahin bəy, bu çətinlik törətmədi ki, bir gənc olaraq Azərbaycanda, yəni siyasi arenada çox da tanınmadan, hansısa bir ölkənin çox rəsmi adamları ilə əlaqə yaradıb, təşkilatımızı orada o rəsmi insanlarla birləşdirmək. Bu keçid yolu çətin olmadı mı sizə? Yəni, əslində çox da yox. Çünki o bir söz var, deyir, insan özünə inanırsa içdən, onun aşamayacağı sərhədlər yoxdur. Düzdür. Yəni, biz də o özümüzə inanaraq, özümüzə güvənərək bu sərhədləri açdıq və artıq bir sıra dövlətlərin dövlət rəsmiləri ilə rahat şəkildə ünsiyyət qururuq. Məsələn, acə Zorlu Törə ilə olan bizim dostluğumuz, bizim birgə fəaliyyətimiz də elə buradan yarandı. Çünki o da bir növü bizim Türk dünyasına olan dəyərimiz, Türk dünyasına olan tövbələrimizlə yaxından tanış olduqdan sonra da zaten bizə çox böyük dəstəklər verdi. İndi görək də, indi inşallah Allahın izni ilə daha da böyük əlaqələrimiz olacaq. Çox gözəl. Az öncə bəhs elədiyiniz bir səfər olmuşdur, rəsmi ilk səfər. Onun təfərrüatlarını haqqında biraz danışaq ətraflı. Bəli, deməli ayın 10-undan, yox, 10-u yox, 13-dən 16-sına May qədər. Ayını. Bəli, mayın 13-dən 16-sına kimi. Bizim Azərbaycan Şimali Kipir arası dostluq qrupunun Şimali Kipir dövlətinə rəsmi səfəri oldu və bu rəsmi səfər əsnasında Azərbaycanın Azərbaycan heyəti, yəni Cavanşir Feyziyevin başçılıq etdiyi heyət oradakı həm tarixi, həm kültürəl, həm iqtisadi, həm də ki siyasi, yəni şəxslərlə görüşdülər. Onlar arasındakı bizim dövlətlə onlar arasındakı yaxınlıq əlaqələrinin daha da inkişaf etdirilməsi ilə bağlı fikir mübadiləsi apardılar və bir sıra rəsmi görüşlər oldu. Biz də çox şükürlər olsun ki, bu rəsmi görüşlərdə müşahidəçi kimi iştirak etdik və orada baş verən bütün hadisələrə şahidlik etdik. Eyni zamanda da bunu deyə bilərəm ki, mən məsələn şəxsən bizim millət vəkilləri iştirak etmədi orada. İştirak etdilər, sadəcə biraz yol yorğunu olduqları üçün otelə geri dönməli oldular. Orada Kapalı Maraş yox. Orada bir anıt var idi, kayıb otobüs anıtı. O da bir növü Rumlar tərəfindən qətl edilmiş, yəni avtobusda qətl edilmiş türklərin bir anıtı. Yəni
məqbərəsi orada açılışı oldu və o açılışda iştirak edən və o qırmızı lenti kəsən ilk Azərbaycanlı mən oldum. Çox gözəl. Bu sizin həyatınızda çox şey qatıb. Məncə sadəcə bu birlik, bu təşkilatın bir üzvü olmaq, hətta sədrliyi eləmək. Çünki gənc olaraq siz başqa istiqamətlərdə də fəaliyyət göstərə bilərsiniz, amma məhz başqa ölkənin rəsmi adamlarla ünsiyyət qurmaq bu sizin üçün həm avantajdır, həm şansdır, həm də öz bacarığınızdır. Hər ikinizə ünvanlayıram və təşkilat olaraq təşəkkür edirəm sizə. Siz təşkilatın bir də bir hissəsi var, istəyirəm oradan danışaq. Ucqar bəli, təhsillə bağlı. Özəlliklə ucqar kəndlərə kitablar götürürsüz, təhsillə bağlı ləvazimatlar aparırsınız. Bununla danışaq. Bu barədə çox geniş danışmaq olar. Azərbaycanın ucqar güşələrində, bölgələrində yetişən məktəblərimiz var. Gələcəyə parlaq olan məktəblərimiz var. Bacardığımız qədər onlara köməkli göstərmək üçün əbədi birlikdə belə bir layihəyə başlanılmasına razılıq aldıq. Şahin bəylə birlikdə. Burada yığılan dərs vəsaitləridir, test vəsaitləridir, test toplarıdır. Bilirsiniz ki, ucqar bölgələrdə onları tapmaq bir az çətin məsələdir. Həm maddi cəhətdən problem olur, həm də tapmaq da çətindir. Ona görə də biz onlar üçün belə bir şərait yaratdıq ki, qoy onlar gələcək təhsillərini universitet, ali təhsil müəssisələrində davam etdirsinlər və o parlaq gənc gələcəyi orada qazansınlar. Həmçinin özlərinin fərdi inkişaflarını təmin eləsinlər. Onlar üçün test vəsaitlərini buradan yığırıq. Fəal gənclərimiz var, çox sağ olsunlar, hamısı bizə kömək edirlər. Bundan əlavə, Binəqədi Gənclər evini də burada təqdir etmək lazımdır ki, Gənclər və İdman Nazirinin birbaşa təlimatı ilə orada bizə köməkli göstərirlər ki, biz test vəsaitlərini orada yığırıq. Və yığdığımız zaman oradan da uzqar bölgələrə həm özümüzü aparırıq, orada məktəblərimizlə seminarlar həyata keçirilir, fərdi seminarlar, fərdi inkişafla bağlı seminarlar. O seminarlarda biz daha çox hal-hazırdakı Azərbaycanda keçirilən tədbirlər, layihələr, hal-hazırda keçirdiyimiz Şimali Kipr Cümhuriyyətində olan səfərlərimiz və bunun kimi Türk dövlətlərinə olan tədbirlərimizi biz orada məktəbləri göstərməyə çalışırıq ki, siz də, indi biz biraz təvəzzü şəhərlərdən uzaq olsun, amma bizdən daha yüksək, siz bu məqamlara gəlib çata bilərsiniz. Bu sizin öz əlinizdədir. Odur ki, qaldı test vəsaitlərinə, biz onlara ali müəssisələrə hazırlaşmaq üçün bir nömrədə bir addım atmağa köməkli göstərdik. Qalan bacarıqları, hansı ki o 100%-dən 60%-i, 70%-i olaraq qalır, onlar hazırlaşıb daha rahat, daha yaxşı yerlərə gəlib çıxmağa bacarırlar. Həmçinin fərdi seminarlarda onların özlərini tanınması, biz gənclərin hal-hazırdakı fəaliyyətləri, həyata keçirəcəyimiz layihələrin bu cür bir sferada, platformada necə rahat olması, həmçinin gənclərə olan Cənab Prezident İlham Əliyevin gənclər siyasətində olan bu qədər nəzarəti və bunun üzərində neçə dəfələrlə durması məhz onlara bir stimul verir. Biz onlara bunu nümayiş etdirməyə çalışırıq və hələ də davam etdirir layihəmizi. Çox gözəl, çox ürvi bir işlə məşğulsuz. Bizim efimizdə qonağımız olmuşdu ucqar kəndlərə gedib. Adına çox təəssüflər olsun ki, hal-hazırda çəkə bilmirəm. Biraz qarışdı beynim. Tək canına, tək başına, hətta qızı da ona dəstək olaraq gedib ucqar kəndlərdə tədris eləyir həftə sonunu. Coşqun bəy. Bəli, həftə sonunu. Bəli, əlaqəmiz var. Salamlar olsun buradan ona. İstisnasız bir şəkildə orada təhsillə, gənclərin, yeniyetmələrin daha çox təhsili ilə bağlı buna sərf eləyir həftə sonlarını. Bu da sizin işiniz də ona bənzər qədər. Bəli, Coşqun müəllimlə görüşümüz də olub. Çox gözəl təşəbbüsdür. Çox gözəl. Amma siz bəs maddi dəstəyi, belə deyim də, mali dəstəyi hardansa alırsınızmı? Yoxsa elə hər kəs əlindən gəldiyi qədər? Əlimizdən gələn qədər, bazardığımız qədər, ətrafımızda olan gənclərin birimizdə olan o dostluqdu, birlikləri məhz bu layihəni həyata keçirməyə köməkli göstərir. Yəni, bir nəfər deyirik. Biz kollektiv olaraq, biz geniş bir kollektivi. O bir stat var, bir nəfər hamı üçün, hamı bir nəfər üçün. Çox gözəl. O statla irəliyirik. Tam da adınıza uyğun. İctimai birliyimizin adından da götürüldüyü kimi gənclər birliyi olub bu layihələrə həyata keçiririk. Daha da gözəllər fikirləşirik. Yeniyetmələr sizi necə qarşılayır bəs, yəni bu təşəbbüsünə getdiyinizdə? Yəni, çox gözəl. Adicə, məsələn, indi bu yaxında olan səfərdə də biz Şimali Kipirə getdiyimizdə Doğu Akdeniz Universitetinə getdik. Orada mən çox böyük coşqu ilə qarşılandım. Adicə, getdiyimdə mən heç inanmazdım ki, mənə bu qədər
çox orada tanıyalar. Getdiyimdə orada Doğu Akdeniz Universitetinə oradan bir sıra tələbələr, bir sıra yeni yetmələr və s. gəldilər. Dedilər ki, biz sizi çox yaxşı tanıyırıq və sizin təşkil etdiyiniz bütün onlayn tədbirlərdə də biz iştirak edirik. Çox bu da güzel. Bir növ bizə daha çox motivasiya oldu. Əlbəttə. Çünki hara gedirdik deyirdilər, əbədi birlik tanıyırıq. Bəli. Atdığımız addımlar boşuna deyil. Onlayn görüşlərimiz olur bizim Türk dövlətlərində olan gənclərlə və ətrafdakı o gənclər hansı ki başqa ölkələrdə yaşayırlar, yəni Türk dövlətlərində yaşayırlar. Onlar da qoşulurlar platformaya. İstər onlayn görüşlərimizdə indi Şahin bəyin canlı görüşü oldu. Orada da necə maraq göstərmələri, nəinki Azərbaycan gənclərinin Şimali Kipr olan marağı, onların da bizə olan marağı məhz bu yaxınlığı təmin edir. Çox gözəl, çox maraqlı, çox uzun uzadda danışa bilərik bu haqda, amma bu, gələcək planlarınız nədir, yaxın gələcək planlarınız? Çünki yay aylarına girir artıq tətil ərəfəsidir, siz də istirahat eləməlisiniz, amma... Bizi istirahat yoxdur. Yoxdur. Artıq nə işlə məşğul olacaq bu təşkilat? Bizdə məsələn, indi hal-hazırda biz daha çox çalışırıq ki, Türk dünyası ilə bağlı kitablar hazır edək. Bəli. Məsələn, bu bizim Kiprlə bağlı, Şimali Kipr dövlətinin bütün tarixi, mədəni əlaqələri ilə bağlı, eyni zamanda onların yaşadığı zorlu, çətin mücadilələrlə bağlı və orada şəhid olan Cengiz Topelli bağlı bir kitabdır. Aha. Və burada da yenə də bizə dəstək olan şəxslər sırasında birinci şəxs Zorlu Törədir, yəni parlamentin sədridir, o rəisidir və bizim Türkiyədən olan millət vəkili Osman Mestendir və Azərbaycandan da bizim Milli Məclisimizin deputatı çox dəyərli xanım olan Jalə xanım Əhmədovadır. Onların da böyük qatqıları var və burada bizim bu kitabda eyni zamanda bizim təşkilatın Şimali Kipirlə bağlı etdiyi bütün fəaliyyətlər də orada yazılıb. İndi isə bunu da bildirim ki, mən artıq bizim Türk Dünyası Komitəmiz var təşkilatın daxilində. Onun sədri Ayşə Sevgi Hazaloğlu ilə birlikdə biz bir kitab yenə yazdıq. Türklərin uzay yolculuğu ismində, Anadolu türkçəsində yazmışıq. Çox gözəl. Və bu kitabda bir növü, elə bil, yəni bizim qədim türklərdən, yəni qədim dövrlərdən bəri bizim kainata və kosmosa olan inancımızdan gəlir ki, bu kitabın da ön sözünü yazacaq şəxs inşallah ki, Türk Dövlətləri Təşkilatının genel sekreteri olacaq. İndi onun ön sözünü gözləyirik. Çox gözəl, Şahin bəy. Hər kəs bildiyi fikri, bildiyi savunduğu düşüncələrini qarşı tərəfə yəni ifadə eləməkdə çətinlik də çəkə bilər, çox rahat da ifadə eləyə bilər özünü, amma kitab yaza bilmək qabiliyyəti də bir başqadır. Hardan yarandı bu təşəbbüs ki, mən bildiklərimi, etdiklərimi hamısını cəmləşdirəcəm bir kitab içərisində? O, belə deyim də, o bədahətən gəldi, içdən gələn bir məsələ oldu. Dedim, bir yoxlayım, görüm necə olacaq. Aha. Məsələn, ilk kitabım oldu Cənab Prezidentimizin 20 illik prezidentliyi dövrünə həsr olunmuş İlhamlı Zəfər 20 kitabı. Aha. Bu kitabdan sonra isə ikinci kitabımız Kıbrıs oldu. Kıbrıs Doğu Akdənizdə, Şərqi Aralıq dənizində Türklərin əbədi qalası və dediyim üçüncü kitabda o oldu. Aha. İndi biz çalışırıq ki, eyni zamanda indi yaxın zamanlarda da çalışıram ki, mən eyni zamanda şeirlər yazıram. Çok bu şeirlərin də bir növü şeirlər toplusu kimi bir kitab indi çap eləyəcək. İndi inşallah şeirlərin sayı çoxaldıqca. İnşallah. Gənclər, bəylər, sizinlə söhbətə doymaq mümkün deyil. Sizə uğurlar arzu edirəm. İnşallah yeni uğurlarınızdan sonra təkrar bunu işıqlandırmaq üçün Günas TV-də sizi gözləyəcək belə deyək. Bugünlük bu qədər sizinlə. Çox sağ olun. Çox sağ olun. Təşəkkür siz sağ olun. Təşəkkür sağ edirik. Sağ olun. Belə dəyərli izləyicilər, bizimlə qalın, Günas TV-də qalın. Bugünün sonuna gəldik, amma biz sizin evlərinizə yenidən qonaq gələcəyik. Hələlik.